Pandemiya dövrü bir çox məsələlər kimi işçi ilə işə götürən arasında əmək müqaviləsinin imzalanmasının nə qədər vacib olduğunu da üzə çıxardı. Əmək müqaviləsi hər bir şəxsin konstitusion hüququdur. Çox sayda sahibkar var idi ki, sərt karantin rejimi dövründə çalışdığı müəssisə bağlandığı zaman əmək müqaviləsi olmadığına görə dövlət tərəfindən müəyyən edilən sosial yardımdan yararlana bilmədi. Vergi ödəyiciləri o cümlədən muzlu sahələrdə çalışan işçilər də nəzərə almalıdırlar ki, əmək müqavilələrinin rəsmiləşdirilməsi və legallaşdırılması əhəmiyyət kəsb edir. Eyni zamanda risklərini hesablayaraq gələcəkdə imtiyazlar əldə etmək istəyirlərsə, o cümlədən mövcud əmək qanunvericiliyindən və sosial təminat qanunvericiliyindən yararlanmaq istəyirlərsə, işçilər vergi ödəyicilərindən, yəni işə götürənlərindən tələb etməlidirlər ki, onlarla əmək müqavilələri rəsmiləşdirilsin. Əmək müqavilələrinin rəsmiləşdirilməsi işçilər həm də o baxımdan vacibdir ki, gələcəkdə işçilər əmək məcəlləsindən irəli gələn təminatlarını tələb edə bilmə imkanı əldə etsinlər. O cümlədən sosial sığorta ödənişlərindən irəli gələk sosial təminat hüquqlarını bərpa edə bilsinlər. Qeyd edim ki, ölkə başçısının müvafiq tapşırığına əsasən dövlət vergi orqanları tərəfindən pandemiyadan zərər çəkmiş sahələrdə çalışan vergi ödəyicilərinin işçilərinə görə maliyyə dəstəyi göstərildi. Məlumat üçün bildirək ki, indiyə qədər 25 mindən çox vergi ödəyicisinin 215 mindən çox işçisinə görə 99 milyon manat maliyyə dəstəyi ayrılıb ki, həmin vergi ödəyiciləri işçilərinin bir aylıq əmək haqqını kompensasiya edə bilsinlər. Bir məsələyə də xüsusi diqqət çəkmək istəyirəm. Pandemiya dövründə işə götürən heç bir halda əsassız yerə işçinin əmək müqaviləsinə xitam verə bilməz. Bu məsələyə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində olan Dövlət Əmək Müfəttişliyi Xidməti nəzarət edir. Belə ki, xüsusi karantin rejimi dövründə Dövlət Əmək Müfəttişliyi Xidməti tərəfindən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Əmək Müqaviləsi Bildirişləri Alt Sistemində müvafiq qaydada monitorinq aparılıb. Monitorinqin məqsədi isə işə götürənlər tərəfindən işçilərin əmək müqavilələri əsassız yerə xitam verilmə hallarını aşkarlamaq olub. Bu monitoring nəticəsində biz əmək müqaviləsi bildirişləri alt sistemində əmək müqaviləsi bildirişlərinə xitam verilmiş işə götürənlər əlaqə saxlamışıq. Əgər əlaqə zamanı aşkar olunursa ki, hər hansı bir işçinin əmək müqaviləsinə əsassız qayda xitam verilibsə, onlarla müvafiq qayda söhbətlər aparılmış və həmin o şəxslərin yenidən işə bərpa olunmasına nail olunmuşdur. Belə deyə bilərik ki, 700-dən çox işçinin işə bərpa olunması bizim tərəfimizdən həyata keçirilmişdir. 7000-dən çox isə işə götürənlə müvafiq qaydada karantin dövründə əlaqə saxlanılmışdır. Həmçinin dövlət vergi orqanlarının tərəfindən aparmış təhlillər zamanı müəyyən olunub ki, bir sıra vergi ödəyiciləri işçilərinə tam, bir sıra vergi ödəyiciləri isə əhəmiyyətli şəkildə ixtisar edib. Belə ki, 553 vergi ödəyicisinin hansı ki işçilərini tam ixtisar edib, onlara maliyyə dəstəyinin ayrılmasından imtina edilib. Eyni zamanda 374 vergi ödəyicisi müəyyən olunub ki, həmin vergi ödəyiciləri də işçi saylarında əhəmiyyətli kənarlaşmalara, yəni ixtisarlara yol veriliblər. Həmin vergi ödəyicilərində vergi ödəyicilərinin maliyyə dəstəyinin ayrılması nəzərdə tutulmayıb. Belə ki, yeni qaydalara əsasən dövlət vergi orqanları tərəfindən nəzarət olunur ki, vergi ödəyiciləri 1 iyul tarixinə aktiv əmək müqavilələrini 1 aprel tarixi ilə müqayisədə əhəmiyyətli şəkildə azaltmasınlar və 1 iyul tarixinə aktiv əmək müqavilələrində əmək haqqı nə göstəriblərsə, həmin əmək haqqı miqdarında onlara 1 aylıq əmək haqqı fondu kompensasiya olunur. Bir sözlə, əmək müqaviləsi sizin hüquqlarınızı qoruyur. Əmək fəaliyyəti, gəlirlər, müdafiə tədbirləri, məzuniyyət, əlavə işlərin görülməsi qaydası və s. kimi məsələlər əmək müqaviləsində qeyd olunduğu üçün siz bütün hüquqlarınızı artıq işə götürəndən hüquqi formada tələb edə bilərsiniz.